Kənd Təsərrüfatı Nazirliyi tərəfindən həyata keçirilən Şəhərdən Kəndə layihəsi çərçivəsində Zaqatalada agroturizm təsərrüfatına media tur təşkil olunub. Tur çərçivəsində media nümayəndələri istirahət məkanı və arıçılıq təsərrüfatında göstərilən xidmətlərlə yaxından tanış olublar. Fermamızda 20 baş iri buynuzlu, 150 başa yaxın xırda buynuzlu heyvanlarımız var. Biz əvvəllər burada öz məhsullarımızı yerli bazarda satırdıq. İndi isə artıq turizm sahəsində inkişaf etdiyimiz üçün öz məhsullarımızı turizm sahəsində münasib qiymətlərlə satırıq. Artıq 7 ildən artıqdır ki, turizm sahəsində inkişaf edirik. Bizə turistləri yönəldirlər birbaşa təsərrüfatımıza. Gələn turistlər üçün də bizdə nədir? Arıçılıq. Arının 14 adlı məhsulları var. Onları turistlərə üçün necə deyim, tanıtdırmaq və onlar birbaşa canlı görürlər ki, bal necə süzülür, çiçək tozu necə toplanılır, propolisin hazırlanması, propolisin toplanması və bir çox məhsulları. Ümumilikdə 53 turizm şirkəti ilə bərabər təsərrüfatlara baxış keçirilib və agroturların təqdimatı baş tutub və sevindirici haldır ki, həmin təqdimatdan bir həftə sonra 23 turizm şirkəti həmin təsərrüfatları agroturların satışını həyata keçirib və növbəti gələn il üçündə bu sayın artacağını gözləyirik. Qeyd edək ki, Şəhərdən Kəndə layihəsinin məqsədi ölkəmizdə agroturizmin inkişaf etdirilməsi, regionlarda yaşayan əhalinin məşğulluğunun artırılması, yerli fermer təsərrüfatları üçün alternativ satış kanalı, eləcə də şəhər sakinləri və xarici turistlər üçün fərqli turizm məkanlarının yaradılmasıdır. Layihə çərçivəsində bugünə də yerli və əcnəbi mütəxəssislər tərəfindən həyata keçirilən təlimlərdə 221 təsərrüfat sahibi iştirak edib. Baxış keçirilən 177 fermer təsərrüfatından 130-u agroturizm fəaliyyətləri üçün uyğun hesab edilib. Pərvanə Mustafayeva, Vüsalə Cərçiva, Bəşir Rəhimov, Zaqatala.